Arsız, həyasız insanların başına çox adam yığışar, dostu da çox olar. Niyə düz adamların dostu az olur? Çünki Həzrəti Əli əleyhissalam buyurur, düz adamların dostu az, düşmənləri çox olur. Çünki insanların çoxu acı həqiqəti yox, şirin yalanı sevir. İnsan özün sevir, özünə tərif eləyən şəxsə meyl eləyir. Amma düz adam tərifi yox, həqiqəti sevir. Yaltaqlığı, aldatmağı, bunları sevmir. Həzrəti Əli əleyhissalam Kufə məscidində əyləşmişdi. Minbərdə bir nəfər ayağa qalxdı, Həzrəti Əli əleyhissalama sual verdi. Ya Əmirəl Möminin, niyə görə sizin düşmənləriniz çox, dostlarınız isə azdır? Həzrəti Əli əleyhissalam buyurdu, düz adam çox dost tapa bilməz. Çünki dostluq bazarında haqsızlıq satılır. Yalan alver olunur, ikiyüzlülük surətlə yayılır. Mən isə haqqam. Haqla da bu dediyim kimi yaltaqlıq, aldatmaq bir tərəzidə qoyulmaz. Nəhcül Bəlağə xütbə 215. Ona görə əvvəldən belə olub. Həzrəti Əli əleyhissalamın dövründən də əvvəl arsız, həyasız insanların dostu, yoldaşı çox olub. Onların başına da çox insan yığışıb. Bizim indiki zamanda da belədir.